Biz Bakı Tütün Kombinatının işçileriyiz. Səhmdarlarıyıq. Bildim, işçileriyiz. Bakı Tütün Kombinatını özəlləşdirdilər. Elə də Avropa, Tabakın Bakı. Kim özəlləşdirdi? Yerli hükümet, onda özelleşme gedir. 99-cu ildə. Bəli, bütün mülklər özelleşirdi, bunu da özelleşdirdi. Ve bize verilen çekleri, hansı ki bunu Önder, onu bize vermişti. Hemen o çekleri biz koyduk ora, Avropa'nın tabağı kalktı bakıya. Ve başladı orada işlemeye. Ve bizim de, ve bize de dediler ki siz oradan dolanacaksınız. Nevelerinize, neticelerinize çatan kurdu. Azerbaycan'da yok, bütün dünyada. En gelirli yer tütün kombinatı değil, bir de çakır, bin zavut. Bin zavut. Onun ikisi de Azerbaycan'da var, ikisi de Azerbaycan'da milyonlar getirir. Milyonlar getirir. Tütün kombinatının sahindarları 23 yıllık sahin bunu alabilmiyor, düşmüş çöllere. Ne ses bize, ses veren var, ne bize işiden var. Bizim belə səhimlərimizin pulunu alıb yiyirlər, bunlarını da yağlayırlar. Və biz də unudulumu düşmüşük yaşlı adamlar küçələrə. Haqqımızı tələb edirik, bizim səs verən yox. Yoxdur, bütün məhkəmələri gəzmişik. Azərbaycanda bir dənə məhkəmə sistemi işləmir. Axıncı verdiyimiz məhkəmə, dünənləri məhkəmə olub, bizə iki gündən sonra qərar bildirəcəklər. Harada görsənik bu? Hakim gedir, eşveret edir, qaydır, gəlir, hökmü oxuyur. Necə yani biz iki gündən sonra sən hökmü bildirəcəksən? Nə deməkdir? Bunun mənası nədir? Hansı məhkəmədəydi dünən? Nizami rayonunda. Nizami rayonu məhkəməsi. Əgər iki gündən sonrasa, demək bu bizim xeyrimizə deyil. Lehimizə yox, əleyhimizə olacaq. Yoxdur, 23 ildir. Ali məhkəməyə cəhd getmişik. Avropa məhkəməsinə cəhd yazmışıq. Niyə bizim səsimizə səs vermir? Niyə məhkəmələr bu işə düzgün baxmırlar? Niyə baxmırlar? Ölkə öz başına deyil. Ölkənin yiyəsi yoxdur. Burada hakimiyyət yoxdur. 99-cu ildən bir səhmdarıq orada, kombinatda. Kombinat deyim, yazalıq deyim. 99-cu ildə burada səhmdarıq. Özünü təqdim edin. Kərmova Sadə. 99-cu ildə orada səhmdarıq. Yəni, məndə hüquq millətimizdə hamımız. Amma biz oradan hələ heç nə ala bilməmişik yəni. Neçə ildə səhmdarsınız? 99-cu ildən 23-24-25-24. İndiyə kimi nə qədər faiz almışsınız? İndiyə kimi elimizə 10 manat. 8-10 manat. Orta hesabla. Yani, çünki gəl, bura gəlirik 8 manat da olur, 12 manat da olur, 3 manat da olur. Orta hesabla 10 manat. Aya. İlə. Ən gəliri kombinatdır. Yəni bizi o əvvəlki orada oturmuşdur Rüfət Quliyev. Hansı ki bu vəziyyətə gətirib çatdıran oldu. Ancaq. Nə pay görərik, nə hədiyə görə. Bayram idi, qurbanlıq bayramı. Heç bir. Bizi adam sayan yoxdur da elə bil ki. Yəni sayan təzə gələndə dedi ki, sizi yaxşı yaşadınız. Rüfət Quliyev heç nə demədi. Bizdə açılış olanda, açılış oldu. Bizi fabrikə işləməyə bıraxanda, içəri bıraxanda, Ulu Öndər özü çıxış elədi. Və bizi hamımızı yığdı ora. O Rüfətin də tutdu qolundan, saxlı gətirdi bizim qabağımıza. Dedi, sizin müdürünüz bu oldu. Buna verdik müdürlüyü. Bu hamını, bu adamları tapşırıram sənə. İndi deputatda, onda deputatda öldü. Mən nə Meşmetan acından öləni biliydi. İndi tutmaq olmur onu. Aylıq gəliri 44 mindir. 44 min. Aylıq gəliri. Da yerlərin, yurtların, tükən bazarlarında sayı hesabı yox. Tutmaq olmur onu. Vermirlər. Rüfət Quliyev. Əmlak kofinəsi. Bir dəki şey. Şikayətimizə yəni baxan yox. Faizlərimizi aşağı salın. Səbəb nə gətirdilər? Soruşmadı. Səbəb bir gəlirimiz azdır. Gəlirdən demirə siz özünüz razılıq verdiniz ki, bizim faizimizi aşağı salgınan.
Güya biz razı 15 faiz. Gəlirin 15 faizi səhmdarları. Ümumiyyətlə orada nə qədər səhmdar olub? Nə qədər pay qoyulub? 1700 nəfər səhmdar olub ümumiyyətlə. Özünüzü təqdim edin də. İlyas Sultanov. O vaxtda Rüfət Vəliyevi bizə Səhmdar Cəmiyyətinin sədri təyin edildi. Təyin edildi, bəli. Deməli, o vaxtı işləyirdi 7500 adam işləyirdi. 1700 nəfər adam işləyirdi, üzr istəyirəm. Bu da orta hesabla 8500 nəfər insanın yaşaması deməkdir. 1700 səhmdardan indi qalıb cəmi 200 nə qədər? Onların hamısını təhdid eləməklə bərabər, onların əlindən çeki dəyər dəyməzinə alıblar. Hətta indi hal-hazırda orada işləyən bizim işçi yoldaşlarımızı qorxudaraq onların əlindən çekin alırlar. Bəziləri verib, bəzilərində isə qalıb o çeklər. İndi də bizə ayrı-ayrılıqda pul təklif edirlər. Ayrı-ayrılıqda pul təklif edirlər. Yəni, bizi, belə deyim, parçalamaqla, insanları bir-birinə qarşı üzə qoymaqla istəyirlər ki, biz də öz çeklərimizi bunlara dəyər dəyəməzinə verək. Biz, mən demək istəyirəm ki, bu yoldaşlara bu çekləri verməyik. Bizi sıxırlar ki, çeklərimizi sataq, səhərimizi sataq. O vaxtı bizə deyilib ki, bu çek sizə və ailənizə, nəsilimizə gəlir gətirəcək. Amma elə deyil, bizi çöllərə salan birinci növbədə, ilk növbədə Rüfət Quliyev oldu. Bir məmur ki, öz mənafeyim güdür, insanlara qarşı bu cürə agresiv hərəkət edir. Mən onun haqqında heç də deyə bilmərəm. Prezidentimiz belə bir söz deyibdir, məmur xalqın yanında olmalıdır. Amma Rüfət Quliyev kimi məmur xalqın yanında yox, xalqa düşmən seçildi. Onun öz evlatları, Ərəb əmirliyində okuyub iki oğlu da, illik gəliri 120 min dollar olub. Sual çıxır ortaya, Rüfət Quliyev bunu hardan verir? Gecələr orada gedən özbaşınalıq, harici investori gətirib bura çıxardıb, ona iş təklif edib, sonra onu pis vəziyyətdə qoyub, uzaqlaşdırıblar. Ölkədən qaçırdılar. Nəticəsində bu bir belə əhali, 1700 nəfər əhali qalıb çöllərdə. İşsiz. İndi bizim bura yığışmaqda məqsədimiz odur ki, bu oranın rəhbərliyi indi 2 kilan holdingdə oturur. Ona görə biz bura üst tutmuşuq ki, yəqin onlar bizim səsimizi eşidər, bu insanlara kömək əlini uzadar. Bu qədər. Siz səhmdar olaraq 1700 nəfər insandır müraciət edir, yəni səhmdarsız, deyil mi? Bəli, mən də 1700 nəfərin içində olaraq, mən də bir insanlarla bərabər bura gəlmişəm, öz təklifimi də bildirəm. Nə baxdınız ki, haqqı statlarınızı? Demək olar ki, Rüfət gələn günlər bizim haqqı statlarımız. Nə qədər səhm borcları var? 24-dür. Yox. Ona görə də 15%-dən azaldılar. Yoxlama olmalıdır. Biz demirik ki, biz orada 150 min, 200 min. Belə deyim, o dərəcəyə çatır ki, o şey hesablanmalı oldu. Özünü təqdim edin. Sizəndən otelmi? 96-cı ildə səhvimiz bu. 96-cı ildən bu günə qədər bizdə də elə bu hadisələr hamısı gedir. Burada danışıq, orada yox. Bu hadisələrin hamısı gedir. Yəni, bizə verilən bu yoxdur. Bizə verilən əmək haqqı illik 8 manat 10 manatdır. 8 manat 10 manatdır. Mən bunu dəqiqliyi ilə deyirəm. Ona görə ki, 5 il ərzində 54 manat bu var. 5 il ərzində. Amma bu heç nəyə yaraşan bir iş. İndi xahiş edirik ki, sizdən bu işə əncam çəkilsin. Rüfət Quliyev kimi adamlar şeydən çıxsınlar, bu işdən çıxsınlar, yəni dəxil pulumuzu versin. Pulun da, gəlinin də 2015-ci ilə qədər 46 milyon olub. 46 milyon gəlirimiz olub.
Ondan sonra ne olur hiç bilmiyorum. Kaş ediyor ki bu gelirleri hesaplasana bizi kurtulmasın. Sizinle evveler zavodda işlemiş, fabrikte işlemiş adamlardan hal hazırda orada işleyenler var. Var. Onlar ne kadar emeği hakkı alır? Onlar emeği hakkını alırlar da şeydir götürürler. Yani demek gelir var emeği hakkı alırlar da bilir. Onlardan sehimlerini alırlar. Çeklerini kullan alıplar. Zehmi alıplar. Korkusu balıplar. Zehmi alıplar. Korkusu balıplar. Ki sizi işten kovarım, sehmini satıplar. Şimdi 2015. ilden bu yana ne kadar gelir olursa bunu hala hesaplamıyorum. 15. ile kadar 46 milyon gelir olur. Kaç edip o gelirimizi koyalım. Sizin faiziniz, faiz payınız ne kadardı orada? 15 faiz. Sıfır değil. Avval olumlu. 15 faiz. Sonra oldu 7.5 faiz. Sonra oldu 1 faiz. İndi de olup 0.13 faiz. 8 mat bu. Yani faiz yoktu da orada hiç şey oluyor. 0.13. Başa düştünüz mü? Burada bizim canımız yok. Hiç ne yapacağız? Bir değil. 0.13. Bir faiz. Kağızımız var elimizde yani. Mübarek sənətlər var. Bütün kombinatın səhmdarıyam. Bizim səhm payları verilir. Biz onları görə şikayet edirik. 5 faizdən. 5 faizdən elərlər 7.5. 7.5-dan ilqədlər 0.0-dan 13 faiz. O da ilə düşür ya 8 manat ya 10 manat. Biz onun yəsindəyik. Müdüriyyət orada oturub qabağımıza çıxmır. Toğrul müəllim orada bizi qəbul eləyir. Qəbul eləyir, bir söz verən yoxdur. Tədbir görmür işə. İlkin müəllim elə, Zaur müəllim elə, onlar orada işləyirlər. Qarşılayır biri bizi. Yaxşı, yaxşı deyir, amma bir iş görən ortada içinə yox. Ortadan görən iş yoxdur. Orada bir dənə Vəsilə xanım işləyir. Bütün kandidatda. Vaxtı ilə bizi yığıb, belə düşürdü küçələrə. Yol bağlatdırırdı. Cəmatdan pul yığırdı, vəkil tuturdu, vəkil deyir, mənə heç pul verilməyib, vəkilin pullarını yiyir, bizim yığdığımız pulları yiyir, o da ona halal olsun desin. İndi oturur tutur kombinatın başında, deyir, mənə onu deyir. Kim təyin edir buna? Onu biz özdə, onlar özləri onun, kim təyin edir? Onun qayını işləyir general. Deyir, mənim arpada adamım var, mən deyir, buradan çıxarda bilməyəcəksiniz. General. Mayıs Beyxudarov. Vəsilə Beyxudarovun qaydıdır. O adam ona padeşka verir, bu da bizim başımızda tur təkir. Nə deyir ki? Əvvəlcə amma o sizinlə birlikdə idi, mübarizə birlikdə aparırdı. Onun heç özünü çəkir deyil. O atasını çəkir idi. O atası rəhməti gedir, özünü verdi qabağa. Özü də bizi dedi ki, atamın qəbirinə, atamın yoluna sizin nə faiz düşür, alıb verəcəm. Biz de arzu səhər çıxmışıq, akşam 5-də 6-da evi gəlmişik. Daşların üstündə oturmuşuq. Döymədiyimiz qapı qalmayıb. Bütün qapıları döymüşük. Dedi, yox, alıb verəcək. Şəxsən mən özüm 100 manat bu əlimlə aparıb evinə vermişəm. Dedi ki, bu çatacaq məhkəməyə. Məhkəməyə vermişik. Bu bizim işimizi aparmayacaq. Aparıb vermişik, bir mən yox. O siyahidə nə qədər adam var idi, onların hamısı. Bir diplomat pul yığıb bizim hamımızdan, bir məndən yox, hamımızdan. Amma indi üzümüzə durur ki, mən almamışam, necə almamışam, biz sənə evi gətirib vermişik. İndi hal-hazırda, hal-hazırda neçə nəfər şikayətçi var, yəni haqqını tələb eləyən neçə nəfər qalmış? 28-30 nəfər var. Var, hə, bəzi. 28-30 nəfər qalmış. O bir səhər nə tər olur ki, o getdi, çıxdı, oturdu orada, amma biz qalmışıq küçələrdə. Adil kızı, mən də bu səhmlərin sözünə qoşularaq deyirəm ki, sizin sualınıza cavab, rəhmətli bunu bizə ömürlük miras qoyub gedib. Oğlu da yerdə getirməli də tələb edirik inşallah, hanım. Biz onu gözləyirik.
Ama deputatımız dedi ki, bu bunu boy bizi ömürlük miras deyir, növələriz, nəticələriz, bütün hamı bunu yeməlidir. Dedi, çox naha qorxdu onu prezident. Heydar Əliyev dedi, çox naha onu qorxdu miras sizə. Bu deyiləsi sözü, deputatın sözüdür bu, məmurun sözüdür bu. Bunu kim deyir? Deputat deyir. Bəli, sizə deyilər. Bəli. İndi hal-hazırda deputat Rüfət Quliyevin bu kombinata aidiyyəti var ya, rəsmi də olsun. Var, amma deyir, mən oralıq deyirəm. Mən zəng eləmişdim özünə, şəxsən Rüfət Quliyevin özünə zəng elədim. Daha gedib qeyri qanunu bəlkə ola bilər. Gedin, öz rayonunuzun deputatını tapın, dərdinizi deyin. Bəm hər öz rayonunun deputatını seçir. Rüfəti seçməmişəmi? Biz seçmişik. Mən bu deputatları rayonlar seçir. Bütün Azərbaycan seçir da, yəqin ki. Səhv deyirəmsə deyin xanım. Mətər yanı öz rayonunun deputatına gel. İndi bizim xanım, dərdimizə bir şəri olan yoxdur. Heç kim çıxmır qarşımıza. Bizim payızımızda yendiriblər, bu vəziyyətə salıblar. Deyirlər, yoxdur, gəlir, yoxdur, iş yoxdur, dayanır. Amma yalan deyirlər xanım. Çox yalandır. Azərbaycanda ən gəliri fabrik, ən gəliri sahə olan biri tütün kombinatları. Limitsiz siqaret verilir, hamıza bəllidir. Siqaret günü gündən qalxır, limitsiz. Xaricə göndərirlər, hər yerə götür, bir günə bir sutkuya, 24 saat əvvəlcə 1 milyon manatlıq siqaret işlənilir. Nətər yanı bu geridə qalıbdı, şey yoxdur bunun. 23-cü il təzə girib, deyir ki, sizə 11 manat, bu il sizə pul düşür, səhimə. Bir ili 11 manata mən neyiniyim? Keçən ay iclas oldu, bizə dedilər ki, yenə 11 manat alır. Yuxarıda oturanlar 11 manatı neyinirlər, neyiniyik biz onunla, bax nə qarıq. Bayaq dediniz ki, yəni səhimləri tələb edirlər ki, o çekləri təhvil verəsiniz. Onun qarşılığında nə təklif edirlər? Keçən ay iclas oldu, yenə dedi ki, 11 manat alır. 1300. Hanım, şəxsən onlar bir 15 yumundan qabaq, mən oranın hüquqşünası, ilkin bəy zəng elədi ki, xanım, sən bütün hamıya xəbərdarlıq ver ki, bir səhimə, 28 səhim qoymuşuq, bir səhimə qabaq 40 manat verirdi, eşidirsə qoy eşitsin özü, olanlı deyirəm. Dedi, xəbər ver, mən daha hamıya buradan deyirəm. İndi hal-hazırda bir səhimə 60 manat pul verdik. Bu deyir, 1800 manat. Kim gəlir, gəlir, gəlsin, çəkini versin, pulda gözün geçsin. Biz də xanım, bizə o pul heç bir şeydir. Biz onlar özləri yaxşı bir işi, 5000 təşrif ediblər, heç ona razı olmamışıq. İndi gəlib, 1800 əmi razı olacaq. Orada bizə ən az ən aşağı, hələ ən aşağı deyirəm, indi bəzi bunlar demək istəmədi. Aşağısı 100 min, 80 min, 70 min pul düşür hesabımızla, hələ bəlkə də laf çox. Onun qarşılığında bizə elə bir söhüşdür, ildə 8 manat, 10 manat və yaxud çəkəyi gətir bura ver, 1800 manat. Bunun özü nə deməkdir? Nədir bu məmurlar, harada qalıb, bu işlərə niyə düzgün baxmırlar, niyə səsimizə səs vermirlər? Öz başınalıqdır, mən bu devlətin sabiyyəsi yoxdur. Ay Mehriban xanım, səni səsləyirəm. İlham Əliyev, baxırsınızsa, biz üçün deyək, bizim işimizi yerinə yetirsinlər məmurlarınız. Niyə sesmişik? Niyə sesmişik onlar oturmuş orada xanım? Millətin dərdinə qalmalıdırlar, dərdinə yanmalıdırlar, düzdür. Dərdimiz üçün seçmişik de onlar indi dərdimizə bir dərman tapın, çare eləyin da. Bu məmurlar yedi söhdü getdi hər yeni bir qara millətə, cəmaata, qoca, xəstə, hamı düşür çöllərə. Polis vurur bu yandan o yana, o yandan bu yana. Bu düzgün halda onlar öz vəzifələrini yerinə yetirir. Amma nə kimin düzdüşü bu cəmaat düşə belə çöllərə? Yaşlısı, xəstəsi. Hı? Yaraşır. Baxın, çəşin da xanım, görün hamı nə gündədir. Kəvəz yerdədir. Verin da cəmaatın. Şimdi görün, nə işimiz var bu, biz gələk bura? Biz haqqımızı tələb edirik. Biz haqqız heç bir şey görmürük. Yox, bu səhim dəyəri yoxsa. Niyə alırsınız? Niye istiyorsunuz? Neye alırlar? Ben bunu değeri yoktu. Ne istiyorsun? Götürün alın. Niye istiyorlar? Sen niye alırsın? Ne marağın var sen onda? İşleyenler de hanım bir tane vaziyetlerdir. 450 manat maaş verirler. Veyahut 350 veyahut 600 manat verirler. Çeki verirse çıkardırım. Hedeli komisinin elinden alırlar burada işleyenler. Alırlar. Ne tür adaletli devletli bu? Ne tür? Bak bak bunun ne gündeli gör. Ben buna bir adam, ben buna çare tapılmayacak bu. Azərbaycan devlətində yaşayırıq. Orada işləmişlərin müəyyən vaxtının müəyyən hissəsini pensiya yaşı çatıb. Bildiyiniz kimi, yəni o zəhərli sayə sayılır. Orada pensiya çıxanlar heç olmasa o güzəşli pensiya ala bilərmi? Yox, heç nə vermirlər. Onlar vermirlər. Vermirlər. Mənim bacım orada işləyir. Şəxsən pensiya çıxan kimi arayış ala bilmirdi. Arayış ala bilmirdi. Zərərli yazmırlar. Yazmırlar heç. Arayışı da vermirlər.
arayışı da vermirlər. Mən istərdim ki, bir də sual verim. Siz istərdim biləm ki, ümumiyyətlə bununla bağlı hansı aidiyyət qurma, rəsmi qurma müraciət eləmişsiniz və sizə cavablar gəlibmi? Hanım, biz Milli Məclisə getmişik. Milli Məclisə getmişik hanım. Prezident aparatına getmişik. Qəbul ediblər. Deyirlər, almacaq gedin kombinatın özünə, dərdinizi orada deyin. Buralar ora baxma. Hara getmiş o sözü deyirlər. Yəni bunu deputatlar özləri deyir. Bəli, bəli. Bəli. Deyir, gedin dərdinizi orada sağlasam. Hey, hara getmişi deyirlər ki, burada işə baxılmır. Gedin fabrikə. Fabrikada gedirik, bizi bəli gözəl qarşılayırlar, hörmətlə, izlənlə. Amma deyir, gedin 15%-i özünüz bərpa eləyin. Gəlin biz verək, siz 15%-i bərpa eləsəniz, biz kimi onu verməyək? Bizim də 15%-imizi xanım, nə imzamız olubdur? Kim aşağı salıbdır? Necə salıb bilməmişik? Biz onu iddialıb qaldıracaq ki, bizim 15%-i bərpa eləsinlər, qaldırsınlar, məhkəməyə verəcəyik o barədə. Bəs əsas məsələlərdən biri bəllidir. 15%, yəni ilkin müqavilədə 15% varsa, onu necə hissə salıblar aşağı? Kim salıb? Öz sizin razılığınız olmur mu? Öz başlarına. Neçə milyondur, indi onu hesablayıb nədirsə yaxşı, biz keçən getmişdik. Şirvanın vaxtında indi olub 9600, yəni 1700 adama 9600 miqdarında pul hesablanıb. Neçə milyon deyir Şirvanın vaxtında. Amma indi elə hesablayırlar ki, budur. Bax, hanım, bizə bir dənə səlahiyyətimiz çoxdur. Fabrik alınır, satılır, dəyişilir, neyinir. Biz oranın elə bir səhmiyik da, qeydiyyatında olan bir insanlıq. Bizə heç nəyə xəbər vermədən hər şey eləyirlər. Bu nə kimin düzgündür, hanım? Mən bunu eşidib, buna bir dənə qərar, buna bir dənə yoluna qoyan olmayacaq mı? Hep orada bizim payımız da var, hər bir şeyimiz də var. Heç nə vermirlər. Bax, hanım, indi bir dənə deyin, biz yol, bizə yol göstərdim. Biz de size canlı yayın olarak dediklerinizi, iradlarınızı aidiyyət qurumlara çatdırırıq. Yeter ki, çok sağ olun. Ne günlere kadar? Siz hansı rəsmi quruma müraciət eləmişsiniz? Her yere eləmişik, bu da cavablar. Mesela, 20 dənə 25 konkret. Prezident aparatı eləmişik. Cavab gəlib. Gəlib. Ne yazılır orada? Şey göndərir, vergilər xidmətindən göndərir. Yazmışam ben özüm. Bir dənə xanım danışsın. Mən yazmışam, göndərib. Mən yazmışam. Bir dəqiqə. Mən yazmışam. Göndərib vergilə xidmətinə. Ki, gedib vergilə xidməti araşdırsın. Vergilə xidmətinə də deyir ki, bizlik deyir, götürün deyir. Apar, harı istəyirsiniz. Hə, sonra? Şikayət hər yeri gedib. Azərbaycanın hər yerini eləmişik. İnsan hüquqlarına can çatmışıq. Amma ki, belə saysam bura baş prokurorluğa vermişik. Hər yerə vermişik. Bu da 25-30 dənə cavab var burada hər yerdə. Cavab gəlir amma heç bir kömək yoxdur. Gəlin burada danışaq. Cavab gəlir, kömək yox. Tələsirəm danışaq. Gəlin bura, gəlin bura. Hər yerə şikayət eləmişik. Bizi göndərirlər ya vergilərə ya əmlaka. Tam dəqiq demirlər. Onlar da kömək eləyir. Onlar da hal-hazırda rəhbərlik harda oturur? Cavab gəlir amma kömək yox burada. Burada oturur rəhbərlər. Çıxmır, heç kim çıxmır. Ceylənə görə rəhbərlik burada oturur amma burada yəni düzdür. Hər cür hasarlanmış bir sahə var. Amma üzərində heç bir yazı yoxdur. Təkcə ünvan var. Eldar Ağayev küçəsi 39. Bütün bina hasarlanıb, xüsusi qoruyucudur, amma bunun nə, hansı bina, hansı təşkilat olduğu haqqında heç bir lövhə yoxdur.